Yoxdursa 20'ye Yoxdur. bakar. Yoxdur burada. Yok. 20 kaldı mənim 20. Burada 20. Nömrə 20. Bu sayfada 20 Bəli, mənim. Gel. bəli. Gözlüyüm qayda. Məlim orada mihədə 3 bölək 2 20. bölək Aha, deyil, emin ki, müsbət ədədlərdir və onlarsa münasibətlərdən hansı doğrudur? Həll edəcəm. Deməli, müsbət ədədlərdir müəllimlər. Mən sizin yeriniz olsam, bilirsiniz nə edərəm? Qiymət yox, sürətləri bərabərləşdirərəm. Bir dəqiqə səbirli olun. Sürətləri bərabərləşdirərəm. 60'a gətirərəm. 60 60'a gətirərəm. Burada olar 60. Burada olar 40. 60'a gətirərəm. Burada olar 45. Düzü. 60'a gətirərəm. Burada da olar 48. Razılaşdınız mənimlər? Bunlar bir-birinə bərabərdir. Deməli, məxrəzlər də bir-birinə bərabərdir. Mən sizə bir şey öyrədim. Vurmada, vurmada kiçik yanda duran daha böyükdür. Kiçik vuruq var, o yanda duran daha böyükdür. Ona görə N böyükdür. Burada N-dır, burada K hərfidir. N böyükdür. Bunlar N böyükdür N-dən. O da böyükdür K-dan. Mən o cümləlik qidaylərə keçirdim. Burada N böyükdür N-dən. O da böyükdür. Məsələn, bak, tamam ki, 3K vuraq 5M. Düzdür müəllimə? Məsələn. 3 vuraq 20, 60 edir. 5 vuraq 12, 60 edir. Görürsünüz mü? Həqiqətən də kiçin yanında duran daha böyükdür. Bəli, başa düşdüm. Bəli, çox sağ olun. Toplamada da kiçin yanında duran daha böyükdür. Sonra keçək digər səhifəmizə. Keçək digərinə. Bəli, keçək. Digər sualımız mənimə. Başlayın mənimə. Qoşuldum. Zəhmət olmasa o sualı bir də izah edeyim. Mənim o sualda, 20-ci sualda sürətləri bərabərləşdirdim. Mənim, mən elə yazdım. Mən də bərabərləşdirdim. Bir dəfə elə yazdım. Bir dəfə də belə yazdım. Məsələn, 3 bölək 2-in bərabər 4 bölək 2-in burada tapdım. Sonra da 4-in bölək 3-in bərabər 5-in bölək elə tapdım. Siz demiş, əmsalı kiçik olan böyükdür, belə-belə də düzdüm. Yox, mən dediyim daha rahat edirsən, mənim bir dənə yolla gedirsin. Məsələn, baxın, 3-in vurulsun 8-in. Burada kiçik yanda duran daha böyükdür. Kiçik yanda, yəni en böyükdür. Hə, sağ ol. Hədə sürəti bərabər etdiriz. Bəli, bəli, bəli. Şov, keçək digərinə. Bir daha səbirli olun. Bu səhifədə problemimiz var mı? 33. Səliqə ilə mənimə 29-u bir dənə. Hə, sonra da 33-ə baxın. Mənimə 29-da mütənasib hissələrdir də. 2x üstə gəl 5x üstə gəl 7x bərabər 140-a. Eləyir 14x bərabər 140-a. Mənimə buradan x eləyir 10. D kiçik hissənin 4 misli. Kiçik hissə 2 olandı da. 2 vur 10, 20-dir. 20-nin də 4 misli 80-dir. Aydındır? Sonra nesəyə baxıram mənimə? Kimsə dedi 33 deyəsən, hə? Yox, bizim kitabda 33 orada deyil. Müəyyən yükü daşımaq üçün mən onu deyirdim. Hə, bu görə onu. Müəyyən yükü daşımaq bu 42-ci sual. Mənimə 42, 41. Hə, 42. Hə, hə. 37-yə baxaq, ay mənim. Yaxşı, bir dəqiqə qoyun 42-yə baxaq, 37-yə də baxarıq. Bir dəqiqə mənimə deyim. Müəyyən yükü daşımaq üçün hərəsi 4 ton yük ödə 18 yük avtomobili lazımdır. Mənimə burada elə bir ənəcə 3 ton yükü 14. Yox, lazım deyil. Mənimə 4-ü vurun 18-ə 72. Sizin ümumi yükünüz 72-dir. 72-ni də bölürsünüz 2 tam 5-də 2-yə. Yəni, 72-ni vurursunuz, 2-dən 5-də 2 nə deməkdir? 5-də 12 deməkdir. Yəni, 12-də 5-ə. Aydındır mənimə? Bu ilə bu ixtisar gedir, 6 vur 5 eləyir 30-dən. Aydınlar, 30. Sonra? Yoxdur ki, daha fərqli. Sonra? Sonra var mı problem?
Var mı mənimlə? Yoxdur. Yox. Yoxdur. Yaxşı. Burada da yoxdur. Keçdi öbürünə. Bu sayfada var mı problem? Mənimə 48-ə baxaq, 48-ə. 48. Burada, bu səhifədə. Burada mənim? Səhifə 28-də. Aha. Deyir ki, bana mənim, bir dəqiqə baxıram. Bir dəqiqə baxıram. Sürətləri 1, 4, 5, məxrəzləri 2, 3, 6 olan 3 kəsrin ədəd ortası. Mənim, sürətləri 1, bak yazıram 1, 4, 5, məxrəzləri 2, 3, 6. Bunu x koyuram. Topluyuram. Ədəd orta nədir mənimlər? Topluyub sayına bölürük. 3 dənə ədəd var elə. Topluyub bölürsünüz 3-ə. Bərabər olur nəyə? 135-də 16-ya elə. Bəli. 135-də 16. Aydındır mənimlər? Şo. İndi gedək bunu hesablayaq. Mötəzən sizə hesablayanda 6-ya gətirirəm. Bura olur 3. Bura olur 2. 8, üstə gəl 8, 16, elə 6-da 16 kız bərabərdir. 135-də 16 vurulsun 3-də 1. Düzdür mənimlər? Bunu belə yazıram da. Aydındır. Bu ilə bunu sildim, tulladım. Bu ilə bunu sildim, tulladım. 2-də 1 kız bərabərdir 135-ə. Razısınız mı mənə? Belədir da. Hesab sayfə eləmədim ki. 2-də 1 kız. 135-də 1. 3-ə vurulacaq arzu məlumə. Bəli. 3-ə vurulmalıdır məlumə. 3-ə xisər gedir. 3-ə xisər apardım da. Nəfər ulaş. Hər tərəfə 3-ə apardım. 2-də 1. Yox. 135-də 16-ı 3-ə vurulmalısınız. Orada deyir ki, ikinci kəsədə olsun da. Hələ bir, hələ bu mən bircə dəqiqə. Məlumə 3-ə bölürəmsə tərsini 3-ə vururam. Doğru da mən niyə 3-də 1-ə vurmuşam? Ay sağ olun. Ha, mən niyə eləmişəm? Ay yaşayım mənim. Hə, ona görə burada səhvim oldu. Deməli onda nə olacaqdı? 6-da 16 kız. Qoy bir bu pintiliyi götürüm ortadan. 6-da 16 kız. Düzdü mənimlər. Bərabərdir neçə yazdıq orada? 135-də 16 vur 3. Elə? Belə yazmalı idim də. Bu ilə bu gəlir. Bölmədi o yana. Hə, bildim. Adam vurma olur da mənim. Mən tərsində 3-də 1 yazmışdım. Səhvim var idi bu 3 ilə bu 3 getdi. 135 ilə bu getsin. Yerdə nə qalır? 4 dəfə 5. 45 qalır. Elə? Sonra 45 ilə də bax bunları da aparsam 3-ə bölsəm 2, 3-ə bölsəm 15. Elə mənimlər? Aldım nə? 15 x bərabərdir 2-yə. X də bərabərdir 2 böl 15-ə. Razılaşdınız? Sonra deyir ki niyə səhv elədim ki 2x bərabər 15 yox 2-də 1-dir niyə 2x saymıyorum 2 məxrəcdə idi x sürətdə idi belə düz yazmışamdır 15x bərabərdir 2-yə belə bir şey aldım mənim 15-də 2-yə indi deyir ki ikinci kəsrin məxrəci ilə sürətinin cəminin ən kiçik qiymətini tapın ikinci kəsrimiz budur da 3 ilə olan elə? İndi 15-də 2-ni vuracağım 3-ə. Ən kiçik qiyməti deyəndə o demək istəyir ki, kəsrini ixtisar elə, elə tap. Məsəl üçün, tutalım ki, 40-da 15 elə, kəsrin sürəti ilə məxrəcin ən kiçik qiyməti deyirsə, deyir, yəqin ki, biz burada ixtisar aparmalıyıq. Ən kiçik qiymət, məsələn, olacaq 8-də 3. Anlaşıldı mı? Burada da ixtisar aparaq, eləyəcək nə? 5-də 2. 5-də 2-nin də sürətlə məxrəcin cəmi 7 elədi. Anlaşıldı? Yes? Məlumə, burada deyir ki, ikinci kəsrin məxrəci ilə sürətinin cəmi. Hə də mən elədim də. 5-də 2 almadım məlumə ikinci kəsrdə. Biz onu 3-də 4-də vurmalıq. 3-də 4-də niyə vururam ki, ay məlumə? Hə, ikinci kəsrin doğrudan. Hə, ikinci kəsrin. 3-də 4. Ay, sağ ol, sağ ol, ey məlumə. 15-də 2 vurulsun 3-də 4. Düzdür. 15-də 2 vur 3-də 4. Ay, sağ ol, məlumə. Düz. Burada ixtisar gedən nəsə görürsünüz mü? Mən görmədim. Yoxdur. 45-də 8. Hesab səhv eləmədiysə yolumuz düzüydü. 45-də 8, 53.
Razı başlayız. Yani en küçük kıymeti budur da. Ördəmərmə, ixtisar getsəydik, ixtisar aparardıq. Yani. Ha, yəni, əsas hesab səhv eləmi, yolumuz düz idi. Mən orada hesab səhv eləmişdim. Bax, bizim birinci kəsrimiz, müəllimə, bir, ikidə birdir. İkinci kəsrimiz üçdə dörddür. Üçüncü kəsrimiz altıda beşdir. Özə x ilə vermişdik də biz bunları. Düzdür? Belə. Aysa, apar yerini qoymalıydıq. Sonra, sualınız varsa deyin gəlsin. 49'a bakardınız da mənimə zəhmət olmasa. İnşa edilməsi nəzərdə tutulmuş iki çox mərtəbəli binanın eyni miqyasında kiçildilmiş maketi hazırlanmışdır. Maketlərin hündürlükləri 8 və 12-dir. İnşa ediləcək böyük binanın hündürlüyü 180-dir. Müəllimə, miqyas dəfələrlə kiçildilmiş ölçüdür. Düzdür? Bax, balazanın Evet. hündürlüyü 8-dir, amma əsl hündürlüyü 180-dir. Neçə dəfə kiçildilib, müəllimə? 10 defa. Yok, 10 defa Ya, yok hayır. diqqətli olmadınız. Bax, maketlərin hündürlükləri 8 və 12-dir, eləmi? Deməli, Evet. 12 olanın hündürlüyü 180-dir. Bax, böyük bina 12-dir, balaca bina 8-dir. 15. İndi biz tapmalıyıq Evet. ki, o 180 İşte neçə burada dəfə kiçilib, müəllimə? 15 dəfə kiçilib, elə? Deməli, bu balaca Evet. binada 15 dəfə kiçilibmiş. Həqiqi ölçüsü onda 8 vurax 15, o deyilir 120. Aydındır? Güzel. Miqyas dərsi, 6-cı sinifdə kesilən bir dərsdir. Sonra. Salam. Akşamınız xeyir, hörmətli müəllimlər. Libo Aa, sitkanız xeyir, müəllimə. 53'e bakarız mənim. Baxırıq. Neden Y bakmıyor? topluda. Aha, Hı. çetimiz aha. Mənim meselelere var. Burada baxaq da. Bak oğlum. Baxarıq, müəllimə. Göstermek Baxarıq, mən sizə məhul da keçərəm. İndi baxarıq bircə. Yoxdur ki, dayı sualımız. Neçə dənə başlıq vermişdim? Məhuldür. Mən 3, 3 tane. üç dənə 3 başlıq düzdür. Bu neçənci başlıqdır? Bu üçüncüdür. tane. İkincidir Yok. mənim. Yedi. İkinci bildi. Bu ikinci başlıq. Məlimə. Hə, bəli. Orada 16 var. İnek, yağlılık. Mən Ya. o, böyle tapıram. Ama çok aziyet çekirəm. Müəllimə, Yani rahat bir onu şeydir. terk Bak. eləmirəm. İnək Hiç. ilərdində yağlılığı 4% olan 120, 12.500 kilogram süd vermişdir. Müəllimə, 12.500 kilogram süd verimsə bunun 4% yağdır da. Qutardı da. 12.500'ü 12. 4'ə bölürsün. Yəni tərkibində 4% yağ var. Belə deyək də. Yağlılığı 4% nə deməkdir? 500. Cavab cücə variantı. 5-ci sinifdə keçilən bir şey. Sonra. Bir de neyi başa düşmürüm müəllimə burada? Burada deyir A dedim filan faizi, B dedim filan faizi. Hansı Bir de sual? orada var ya Hansı sual? Sualın kvadratdan nömrəsini deyin. Mermi, ka. hangi? Ha, mesela Özüm kvadratı yoxdur. 28, Gözüm. 27. Bir dəqiqə dayanın. Burada 28 yoxdur bu dəqiqə. Bu səhifədə problemi olan varsa desin, yoxdursa o biri səhifə. Çünki qat qarışıq baxmırıq biz suallara. Səliqə ilə deyin sualları. Var mı bu səhifədə? Yoxdur. Yoxdur, düzdür. Bəli. Keçin müəllimə, Aha. yoxdur. Deməli. O birisi. Bu səhifədə var mı? Bəli, onu deyirdim ya müəllimə. 27, 28. Yəni mən onları başa düşmürəm. Heç cür başa düşmürəm. Baxın mənimə. 27, bunu deyirsiniz. Deməli, A ədədi Bəli. B-nin 20% olarsa. Müəllimə, A ədədi B-nin 20%. Sizə iki dənə yol deyəcəm. Dayı ondan o yanası da yoxdur. Bax, məsələn, bir də xahiş edirəm. Suallarınız olanda qrupada atın, kömək edək. A ədədi B-nin 20%. A ədədi bərabərdir. B-nin 20% nə deməkdir? Yəni, 20'yi buradaya B-nin, böleceğim. bax müəllimə, vurursunuz. 20 ədədin faizini dəftə yandı neyir? Ədədi faiz göstərənə vurub, 100-ə bölürlər. Laf, bax, laf, 5-ci sinif kimi izah elədim sizə. Yani. Müəllimə, A bərabərdir 0 tam onda 2 B. Canım gözüm. İndi sizə deyir, A böl B-ni tap. A hərfi 0 tam onda 2 B deyil mi müəllimə? Elə? Yani. 0 tam onda Yani bu. 2 B-ni B-yə böləndə nə eləyir? 0 onda 2 eləyir də. Bir dənə də Bilmiyorum. yol deyəcəm sizə. Praktik yol deyəcəm. A ədədi B-nin 20%-i. B-yə gəlin 100 deyin. Elə mi? A B-nin Bəli. 20%-idirsə, onda A-mız da olsun 20. Aydındır? 20 bölək 100, Bəli. yenə də hər iki halda 0-da 2 alırsınız.
Ay, sağ, bunu başa düştüm. Aha, sonra sorularınız var mı? Diğer müəllimlər. Sual verin. Yoxdursa keçək. Bak bunun izahları YouTube'da da var müəllimə. Özlərinizdə də çalışın. Sual verin. Nə qədər problem var? Qrupa atın. Təmbəllik eləməyin. Sonra bu səhifədə sual var mı? Bak Demen 3'dən 25'e. orada demen işte o kvadratın tarafı 10% artıp azalmak bir tane de ona ait izah edin demenime zahmet Hansı olmasın. sualdı Mermin? Nömrəsini deyin. Nömrəsi yoksa Bizde özür dilerim. değişir. Bizim kitapta 33'te kvadratın tarafını 10% arttırdıkta sahi necə Ha, değişir. neyi topladı? olsun 33 Mermin. dedi Bak Mermin. Emre. Kvadratın tarafını 10% artıranda. Koyun kvadratın tarafı 10 olsun. Elə. Əvvəlki sahə Tamam. 10 vurun 100'dü. 100 olanda 100%. Düzdür? 100 olanda 100%. Diğer kvadratın tarafını 10% artırırlarsa, 10% artırmak onun 110%'ini tapmak demektir. Müəllimə. Sildiği oldu 11. Tərəf 11'di. 11'in kvadratı nə verir? 121. Bəs sahə 121 olanda neçə faiz olacaq? Dərk eləyində. Əvvəlki qiymət həmişə 100%. Bunu da çarpaz vurursunuz. 100 vur x bərabərdir. 121 vur 100'ə. Elə bunu sildiniz. Oldu 121. Müəllimə, əvvəl 100 faizində oldu 121 faiz. Neçə faiz dəyişdi? 21 faiz. Bir faiz. Neyinə də artdı da. Yok. İndi mən deyirəm sizə. İndi mən sizə deyirəm. Deyirəm ki, kvadratın... Bu Yo, özüm mən deyirəm indi. Kvadratın tərəfini 60% artırdıq. Sahəsi neçə faiz artdı? 60 faiz Yüz Yo, altmış yo. Kimdir beş. 60% artdı? Fikirləşin. 40%. Müəllimə, Yok. tapmaca deyil, Evet. fikirləşin. Altı. Axı mən sizə bu qədər izah verdim. Tapmaca oynamırıq. Hesablayın. Hesablayın. Bir dəqiqə, 2 dəqiqədən sonra izaha keçəcəm. Sual necə idi? Kvadratın tərəfi 60. Necə? Eşitmədim. Tamam. Kvadratın tərəfini 60% artırdıq. Sahəsi necə dəyişdi? Hmm. 3600'de. 160. 160. Bu. Ya. 16 faiz. Aha. Aha. Mermer. Bak gelin Ha. ben size Yoksa. belə deyək de. Evvel kvadratın tərəfini 10 götürün. Düzdür Mermer. 60. Tərəf olsun 10. Evvelki sahə 10 vurun 100'dü. 100 olanda 100%. Tərəfi 60% artırmaq, onun neçə faizini tapırsınız? 160 faizini. Hələ mənim, bunlar getdi. Tərəf olur 16. 16'ın kvadratı neçə verir bizə? 256. Yazıram x. Razılaşdınız da mənim. 100 vur x bərabərdir 256 vur 100'ə. Mənim, bax bunlar getdi elə, yerdə qaldı 256. Əvvəl 100 idi mənim. Sonra oldu 256. Razılaşırsınız da mənimlə? Aysa. İndi nə qədər artdı mənimlə? Sonsuz. Nə 156. qədər artdı? Neçə faiz artdı? Əvvəl 100% idi, sonra oldu 256 faiz. Nə qədər artdı? 156 faiz. 156 156. faiz. Doğrudur böyle. Şu. 156. Ben ne yapıyordum? 116 aldım. Niyə Ben sıfır rakamdan oldu? işledim. Nə daha mən də ədəsən işləyirəm də mən nə edim çünki. Baxın mənim əvvəl tərəf 10 idi, sahə 100 idi. 100 olanda 100%. 16 olanda sahə olur 256, 256 olanda 2. Deyirəm sahə necə dəyişdi? Sahəsini soruşuram. 156% artır. Yaxşı, sonra nə istəyirsiniz məndən? Sən suala baxın burada. Yaxşı, siz mənə sual vermirsinizsə, mən sizə sual vereyim. Hə? Evet. Yaxşı.
Onda bir eləyim. Mən sizdə səhifədə sual görməsəm, bu səhifədə nə tip sual imtahana düşə bilər? Elə bir sual tapıb verəcəm. Ben de bu akıllı işlemem. Yox, işləməz. Bizim başqa çarəm. Bir də sabahları mən istəyirəm artıq süt günlər. Axşam saat 11-də həndəsə günləri eləyim. Sıfırdan həndəsə. Yəni bildiyiniz noldan həndəsə. İndi qərarı verdim. Zoom-dan eləyək, YouTube-dan eləyək. Zoom, ay müəllim, zoom. Bax, burada deyim nə sual, nə sual maraqlıdır. Bax, 25-ci sual. O vaxtı Miqədə belə suallar gəlirdi. Haradasa 2-3 il bundan qabaq. 27-yə baxın. 27-yə buradan istəyirəm. Hə, bax, buradan 42 qəşəng sualdır. Yox, sabah götürək. Realdan dərsləri oxumusunuz? Realda. O 2 manat. Bilmirəm, ham eləsin, baxaq. Yani 32 manat. A variant. Aha. Getirin biz aha. Merve çetim hamı yazdı mı? Bəli. Aha. Deyir ki, deməli 25% bahalaşdıqdan sonra çantanın qiyməti 40 manat oldu. 25% bahalaşmaq o deməkdir ki, 125% olur. 125% olanda 40 manatdır. Əvvəlki yadınıza saxlayın, həmişə 100% olur. Amma bilmirəm neçə manat idi. Baxın, bu tənasübü etməliydiniz. Bəli. 125 vuraq x bərabərdir 100 vuraq 40-a. Bəs siz də mənə. 25-ə bölürəm 4, 25-ə bölürəm 5. Bu ilə də bu getdi 32. Kim almışdı 32? A variantı düzdür. Ay, ay yaşayın. Bax, 42-ci sual sizə düşə bilər. İşləyək. 42. Yani mən 42-ni yaza bilməmişim. Bu 42-ni mənimlə fikirləşsin. Özünüzdən əvvət götürün mənimlə. İpuzu verdiniz. Müəllimə neçə nömrəli yazırıq? 42 müəllimə. Hə, çoxdan. Qırx ikinin asan yolu sürətdə 30%, 20% azalır. 100-dən 30% az, 70 vuraq 80 bölək 100. Üstü var, P1, B2 bölünsün 100 vuraq üstü. Hə, yazdınız mı? Hə, qoy işte. Mənimə dedi ya, o bəs 41 də belədir, 30% azaldı, 30% artırsaq. Qulaq, gələndə faizi sizə 3 dərsə keçəcəm. Faizi 3 dərsə keçəcəm. Mənim yadıma salın, sizə ayrıca gələn dərsə məhlulu, bir də nəmlilik məsələsini ayrı keçim. Görüm, ona ait bir kitab vardı. Nəmlilik, quruluq, əsaslı suallar vardı, onu tapdım. Bu 43-də, 41-də, bunlar onu ayrı dərsindən vermə. Nəmlilik, bir də şey. Nəmlilik, inflyasiya, bir də məhlul. Yazın 42-yə baxın, sonra 41-i deyəm. Bax, mən sizə ən qəşəng yol demişdim, praktik yol.
Onu 41'i də yazın ki, sənə bir yerdə baxım elə. Yox, 41, 41, 42, hə. Sağ olun. Sen dediniz mənim 41'i yazdıq da, 42'i yazdıq, 41'i de yaza. Bəli, bəli. Sizə bir yerdə baxın. Mənim 41'de 9% azalar, 42'de de 56. Onu tapdım axı. Elli altı olmaz, 44 olar. Yüzden sıfır ve 56. Altalı baktım. Yüzden çıkırsın. 156 faiz çıkmalı, değil mi? Elbette 156. Azalma değil orada. Ha, düzdü, 44 düzdü. Çok izah edeyim. Ben yazmış kızı vereyim. Yazmışız. Aha. Demeli. Ben özümle bir ədəd vereceğim ve onun üzerinde işleyeceğim. Yaxşı. Düz bucağının uzunluğu 30% azaldı. Ben mesela kvadrata düz bucağlı diyebilirim de. Elə müəllimlər. Mesela tərəfi 10-10 deyirəm. Diyemiyorum da, niye demeyeyim ki? Uzunluğunu 30% azaldım. Onun 70%'ini tapıram. Eləyir 7. Enini 30% artıraq. Onun 130%'ini tapıram. Olur 13. Yeni sahəmiz olur 91. Əvvəlki sahəmiz 10 vur 10 100'dü. Nə qədər dəyişdi, ay müəllimlər? Nə qədər dəyişdi? 9. 9% azaldı. 100 çıxaq 91 bərabər də 9% azaldı. Sonra müəllimə artıb desə, müəllimə artıb desəydi toplayırdıq. O da artıb deyəndə üstə gəlirsən, azalıb deyəndə çıxırsan. Düz bucağının uzunluğu 30. Və uzunluğu 10'dur. 30 deməli azaldırıq da düzü. Hə, azaldıram. 10'dursa olur 7, 10'dursa olur 8. 7 vur 8 56. Əvvəlki sahə 10 burun eləyir 100. Elə 100-dən də 56 çıxırsız eləyir 44. Azalma 44. Aydınlaşdı? Bəli. Mən onu belə də götürmək olardı da. 70 vur, deməli 80 böl 100. Olsun da siz 100 şeylə işləmişsiniz. Bax, bu nəmliliyi ayrıca dərs kimi keçəcəm. Çünki belə qat qarışdıracaqsınız. Gəlin mənə işləyin. Bax. Faizi qəşəng işləyin. 3 dənə sual gəlir faizdən. Bax, bu səhifədə sizin sualınız yoxdursa, mən sizə sual verim. Bax, düşür bilirsiniz necə sual? 49-50 tipində sual. Bax, baxın. 49-50. İşləyin, özünüzdən ədəd verin. Praktik yol özündən ədəd. Müəllimə, hansı nömrəli misal oldu? 49-50.
17 tam 17'de 1 AB. Kesimiz aha. Bəli, mən keç. Aha. Deməli, ikisini de yok. Qoy gözleyeyim bir dana. 30 saniyede gözleyeyim. Elə müəllim var, tez bitirir, eləsi var, geç. Qoy 30 saniyede, 40 saniyede gözleyeyim. Sonra axıra yaxın sizə məhlul keçəcəm. Biraz məhlul. Olsun da faizi mən sizə bir dərsə keçən deyiləm. Faizi ait məsələ qalır mənim. Hayır, mən məhlul. Faizdə nə qədər işimiz var. Özü 3 dənə sual gəlir, zarafat deyil. Mən sabah həndə səni işləyərik saat 11-də. Bəli, sabah axşam saat 11-də istəyirəm. Bəli, işləyəcəm. Zoom, ya Zoom ya YouTube indi yazarsınız mesajlara, qrupa. Görürüm Zoom nədir? Bəli, Zoom yaxşı deyil, Zoom maraqlıdır. Bəli. Hə, amma səsləri görə idarə edəyəsiniz. Deyək, məli. İzah edeyim. Bəli, bəli. Sizə kitablarda neçədə o misal? Aha. Deyir ki, malın qiyməti 15%. Təzədən önce malımız 100 manat idi mənimlər. 15% aşağı salanda olur 85 manat. İndi deyib bundan sonra malın qiyməti neçə faiz qaldırmaq lazımdır ki, əvvəlki alınsın? Yəni 15 manat mən qaldırmalıyam ki, əvvəlki alınsın. Həmin 15, 85-in neçə faizidir? Yes? Başa düşdünüz mənimlə? Bəli, bəli. 5-ə böldüm 3, 5-ə böldüm 17. 17-də 300, o da neçə eləyər ay Allah? Yəqin ki, o variantıdır. 17 tam 17-də 11 eləyər, çox güman ki. Yaxşı? Sonra keçdim o birinə. Malın qiyməti 10% artır. Mal təsəvvür edin ki 100 manatdır. 10% artanda olur 110 manat. Deyir nə qədər azaltmalısan ki əvvəlki alınsın. Mən də görürəm ki 10 manat azaltsam əvvəlki pulu alaram. Elə həmin 10 manat 110-un neçə faizidir? Bunları silirik. O deyir nə qədər? 9 tam 11-də 1 qədər. Y variantı. Dərk etdiniz bunu? Praktik yollarla gedirəm. Baxırsınız, mən qeyradı heç eləmirəm burada. Praktik, özümdən ədət verirəm, işləyirəm. Sonra canım sizə desin. Ki, bu ikinci başlığımız idi elə, hələ ki. Burada 60 da var, belə. İndi gözlüyüm mənimə. Hə, bax, indi faizə aid məsələlərə gəlirik. Bax, faizə aid məsələlərdən 1-dən 10-a qədər nə tip sual düşə bilər sizə? Bax, 9-cu suala baxın. Bu sual gələ bilər. 9, 8. İşləyin görüm. Mən biz bunu istəməmiş ya. İndi işləyək də. İstəməmişsin. Mən bu 3-cü faizə aid məsələləri verməmişdim elə. Yox. Yox. Sadəcə onda super. Gəlin indi işləyək. Nə işləyək? Bax, müəllimlər. Mən sizə qeyri-adi sualların mikslərindən bircə verəcəm. Yaxşı? Gəlin tək nömrələrdən mən sizə deyim, siz də baxın nə işləyək. 6-nı işləyək. 7-ni işləyək. 8-i işləyək. 6, 7, 8. Yerdən səs salmayın. 5-6 dəqiqə vaxt verirəm. Baxıram özüm saata da. Ekran görsəmirəm. Mən görmürəm. Mən hansı toplu qaldım? Böyüdüm. Ekran
Görünmür siz. Koy böyle Merve. Niyetle görsem de. Telefonunuzu böyle koy. Yok. Siz benim adımı 2 defa tıklayın. Ben de hans top oldu bu. 2019'du benim. Ama 2020 ile öyle de farklı değil. Şey var orada. Ben de şimdi... Yeri çok eziyet çekiliye tapındır. Benim yeri çok karışık olur tapındır. Ben de 2023 atmır. Planşetim onu götürmür. Bilmiyorum niye. Bu vize bize çok karışır. İyi tapamadık. Mermi böyle üstte koyun. Bilsiniz niye? Benim adıma 2 defa vurun. Mermi. Ben... Yok efendim. Kitapta elimizde kitap var. Prosti iller karışıktı diye ne? Siz ekrana bakın. Kitabı neyin üstü? Ekrana bakın. Başlayın defterinize yazın. Yazabilirim mi? Evet. Cevabı alıp ben orada garam ki bahalaş ucuzlaştı açtı. Ben orada şaşırmamışım. 16 almışım bilmiyorum ucuzlaştı bahalaştı. Yüzden çıkırıksa ucuzlar. Yani çıkan da ucuzlaşır, toplayan da bahalaşır. Kesimiz aha. Sıfı yazırsın Salih. Yaz, Melme, yaz, yazın Melme bir şey, Melme bir şey soruşum sizden. aha. He, bak cevabı almışım. Ucuzlaşır, değişir diyende ucuzlaşmayı götürüp bahalaşmanı. Ben orada demişim ben çalışıp kağıram. Değişir diyende təsəvvürün ki, əvvəl 100 manat idi, olur 80 manat. Burada Ha. nə verir? Ucuzlaşıb da mənimə. Adam özü görür axı. Tutalım ki, əvvəl 100 manat idi, olur 180 manat. Ah, avtomatik mənim ağlım işləyir ki, bahalaşma baş verir. Ve tezden artıp da var da ona göre çalışırım Nə ben. əsli var? Özünüzdən pulu qoyursunuz, artırırsınız, azaldırsınız. Özünüzdən Kesin məni Zaha. Ben keçirdim. Yazabilirim. Aha, keçirəm. Keçirəm. Deyir ki, mərmər. Əmtənin qiyməti əvvəlcə 40% artdı. Sonra, bak əvvəlcə 100 manat idi. 40% artır, olur 140 manat. Sonra yeni qiymət 40% azalır. Elə bir 140-ın 60%-ını tapıram. 40% azalır deyir axay müəllimlər. İxtisar Ben. aparıram. 24, 84 manat. Əvvəl 100 manat idi, oldu 84 manat. Necə dəyişdi müəllimlər? Azaldı. Nə qədər Ucuzlaştı. azaldı?
16%. 16. Başa düşünürsünüz? Ben mənim praktik yolum daha rahatdır. Məsələn, malın qiyməti 10% azaldı. Bax, 100 manatlıq mal idi. 10% azalanda olur 90 manat. Sonra yeni qiymət 10% artır. Yeni qiymət 90 manatdır axı. 10% artmaq onun 110%-ni tapmaq deməkdir. Yes? Hesablayıram 99 manat. Baxın mənimlər. Birinci olub 100 manat, sonra olub 99 manat. Neçə faiz azaldı? 1% azaldı. İndi başa düşdünüzmü müəllimə? Azaldı, çoxaldı deyəndə temanı belə tuturam da. 100 manat günümdə 99 oldu. Yəni bu tiplər düşür. Yaxşı. Yazın 8-9-u. 8-9 yazdım. Gələn dəfəyə topuldakı toplunun faizini qutaraq. 2019 toplunun faizini bitirək. Sonraki dəfə inşallah şey işləyərik, güvən işləyərik. Bir bölmə qalıb müəllimə faizdən çox deyil. Bizə bölmə topulda. Hədə məsələn. Faizə məsələlər. Elə məsələni verəcəm bəs siz onu işləyin hələ. Özüm də əlavələşd edərəm. Sabah da həndəsəviz var. Mənimə elə sabah həndəsəyə nə verərsiz hazırlıqlı gələrdik? Birinci. Amma siz hələ həndəsəni anlaşdılar keçəcəm. Saat 10-dadır müəllim. Burada 8'də 22,8% ucuzlaştı. Keçin mənimlər. Bir dəqiqə mənimlər. Yaxşı, gözüm üstə gözləyirəm. İnşallah proqramı yaxşı vaxtında qutarsa, keçərdik 30 balımızı sığortalamağa. Yəni, elə mövzular var ki, onları işləyəndə elə 30 balı konkret yığa bilirsən. İnşallah. İnşallah. Mənim başqa 9-a da B aldım. Bilmirəm mənim, ola bilər. İndi 5,6 aldım. İndi mənimə söz olmazsa ancaq. Bir filan verim, yemin de. Bahalaşdı, ucuzlaşdı. Yine de çalıştım. Değil mi ben yazım? Olar mı ben izah edeyim? Cevabı almışım, yine de bilen verim. Ucuzlaşdı, bahalaşdı. İndi koy baxın. Merve bağ. Öğreneceksiniz. Ucuzlaşdı olar. Bilmirəm. Koyun baxın. Bak. Görün ne edeceğim. Deyir ki, əmtənin qiyməti əvvəlcə 8% artdı. 100 manatlıq mal idi. 8% artır, olur 108 manat. Sonra qiymət 10% azaldı. 108-in 90%-ini tapacağım mənimlər. Düzdür? Niyə? Niyə mənim? Ay mənim, 10% azalmaq nə demək? 100%-dən 10% çıxırsan 90% deməkdir. Bəli, bəli, bəli. Aysa, onu ondan da belə yazmışam. Mənim, 972, 972-ni ona böləndə neçə edir? Tam %72. 97, 12. Qoy görüm nəyi səhv elədim. Əmtənin qiyməti əvvəlcə 8% artdı. Məlumə, 108 nədir? Bax, 8% artdı. 100-ün 108, hədə düz tapdım. 108, düz 7. 108. 2,8 artdı, azaldı. Məlumə, bir dedim. Yeni qiymət 10% azaldı. 108-in 90%-ini tapacaq. 97 tam onda. Aysa, neçə elədi müəllimə?
97 tam 92. Ay sağ ol. Canım benim. Evvel 180 saydı. Mənim. İndi bir dəqiqə dayanın. Kimsə mənə orada dedi ki, mən başa düşmürəm ki, azaldı yoxsa. Ay müəllimə, cibinizdə 108 manat pulum var. Bax, bu birinci deyirəm. Müəllimə, birinci sizə 108 manatınız vardı. Sonra oldu 97 manat 20 qəpik. Pulunuz azalıb yoxsa artıq? Azalıb. Mən niyə çaşırsınız bunda? Bilmirəm ki mənə. Bax, cavabı arım, elə çaşıram. Ha, yox müəllimə, bunun yolu budur da. Şo, bunda çıxanda nə qədər deyir? 108'dir. İndi bir tamam, de. Tamam, 2 tam 10'da 8. Şu, cevap oldu. 2 tam 10'da 8. Var mı öyle bir cevap? 2 tam 10'da 8, 30 da. Ben, ben. Şu, yani siz bak bu birini deyin. Bir daha dikkatle bana kulağınızı başlayın. Var diye şey, televizyon kıymeti. Televizyon kıymeti evvel 100 manat. 4% ucuzlaşırsa 100'ün 96%'ini 96. Bir tane kenar sesleri bağlayayım. Bax, ona görə Zoom dərsi istəmirəm açım, səsləri idarə eləmir. Sonra mənə deyirsiniz ki, mən də Zoom açım. Bax, 96%-ni tapıram, elir 96 manat elə. Sonra da deyil, yeni qiymət 10% bahalaşır. 96-nın neçə faizini tapacağım 10% bahalaşdı deyəndə? 110%-ni. 110. İndi mənimlər, bir dənə mənə köməkləyin. 96-nı 11-ə vuranda neçə edir? 105,6. Aysan, 105, onu da 10'a böləndə 105 tam 10'da 6. Müəllimlər, ilkin qiymət necə dəyişdi? 100 manatlıq bir televizor oldu 105 tam 10'da 6. Nə qədər dəyişdi? Nə qədər dəyişib? 5 tam 10'da 6. İndi başa düşdünüz mü? Nə deməkdir o? Artdı, azaldı. Yəni, cibinizdəki pula girmişdir. Ucuzlaşdı. Müəllimlər, qaydın bir yaxşı yerə. İndi bahalaşdı, hə müəllimə? Bahalaşdı da, məncə cibinizdə pulunuz artdı da. Bizi keçəndə bahalaşırdı. Əvvəlki lap ürəyiniz istəyir, əvvəlki yerinə bir qoyun, bir tez gözünüzdə dəysin ki, əvvəl 100 manat idi. Qurtardı da. Bahalaşdı, çoxaldı deməkdir də müəllimə. Ucuzlaşdı, azaldı. Baxırsınız ki, cibinizdə pul o artdı yoxsa azaldı. Gəlin yazaq. Hə, bax, bunu istəyirəm edeyim. Yox, məhlul ayrıca dərs kimi keçəcəm. İstəyirəm məhlul ayrı dərs olsun. Ya istəyirsiniz, gəlin buradakilardan, sadələrdən də işləyə bilərik. İçindən başlayaq mənim. Bir dəqiqə mənim. Hə, bax, gəlin birinci işləyək 20-ci. Məhlul ayrı işləyək. Tamam, başqa bir işləyək. Elə işlədəcəm. İşlədəcəm. 20-ni işləyək. 21. Sonra keçərik güvəndən maraqlı suallara baxarıq. Yaxşı, burada bir qutarır çalışmalar. Bir tane de stop deyin. Thank you.
yaza bilirik. %180 var. İzah edeyim mi? Gel. Aha. Gözəl insanlar. Sual belədir. Deyir ki, dairəvi diaqramda maşın dillərində 2017-ci ildə satılmış maşınlardan faizə miqdarı verilmişdir. Dillərdə satılan sedan tipli maşınların sayı digər satılan maşınların sayından 60 ədəd çoxdur. Digər maşınlardan 60 olsun da müəllimlər. Deməli, sedan tipli 53% ilə 53% nə deməkdir? 0,53. 0,53 çıxıs, çıxılsın. Yerdə qalanlar nə qədərdir? 47% üzü 0,47 çıxıs bərabərdir. Nə qədər çoxdur dedi? 60 dənə deyəsən elə. Elə müəllimlər? Elə idi də deyəsən. 0,16 x bərabərdir 60-a. X də bərabərdir. 600-ü bölürük 6-ya. O da eləyir 100. Aydın oldu mu? X-imiz 100-dür. X-imiz 100-dürsə, deməli bizim bütöv ədədimiz 100-dür də. İndi məndən nə istəyir? Suf tipli 18%-ni tapırsınız da. Aydın oldu? 18. Sonra... İzah edirəm 21. Eyni məhsuldarlıqla işləyən 40 kombayn müəyyən işi 10 günə. 40 kombayn 10 günədir. Kombaynların sayını 25% artırsaq, 40-ın 125%-ini tapıram. Düzdür müəllimlər? O deyir 50. 25%, o deyir 50. 50 kombayn nə qədər şumlayar? Tərs mütənasib asıllıq var. Çünki kombayn çox olanda işin günü az olacaq. 400 bərabərdir 50 x-a. Elə, bunlar getdi. X bərabərdir 8-ə. Anlaşıldı? Bəli. Aysın. Sonra... Ay müəllim, onu bir də qala qaytarsanız baxaq da zəhmət olun. Yaxşı. Bunu qaytardım mən. Sağ ol ay müəllimə, başlayın. Aha, şey o keçim indi odur nə? Hə. 24-ü yazın, 27-ni yazın. Yazın bax. Thank you.
kendini stop deyin. Sen de soktun. Söz diyorum. Bitti. Bakalım. Demek ki paltonun kıymeti 600 manat idi. Onun kıymetini 40% artırdılar. 600 manatın 140%'ini tapaq. Bunlar gedir. Eləyir 840 manat. Elə. 40% artırdıqdan sonra onun yeni qiyməti daha 20% artırdılar. 840-ın yenə 20% artırdılar. Yenə 20% artırıram da. 120%-ni tapıram. Neçə ilir ay məlum? Neçə il qocuram? 908. 908. Əminsiniz, hesablamısınız? Bəli, bəli, yazmışam. 1800. 1800. 1800. Yeni qiymət 1800. Başa düşdünüz? Mənim 1800 elə qaldı. Ay, soğuşu da. Sonra. 1800. Bəli. Deməli, məhluldakı başqa nə sən demişsin? Bir onu demişdin, deyim mi? Ha, bir dənə 27. Duzun miqdarını 20% artıb, suyun miqdarını 30% azaltsa, məhlulun miqdarı dəyişmədi. Məhlul x üstə gəl y-dikdir. Duzun miqdarını 20% artıranda x-ın 120% eləyir 1.2x. Suyun miqdarını 30% azaldanda olur 0.7y. Bunları bərabərləşdirib işləyirik. Buradan alırıq ki 0.3y bərabərdir 0.2x-a. Hər tərəfi 10-a vururuq. Olur 3y. Bərabərdir 2x-a. Mən y-ə deyirik 2k, x-ə deyirik 3k. Bura qədər aydın oldu mu hamıya? Aydın. Məndən nə soruşurdu orada? Nə soruşurdu? 2 məhlulda duz neçə faiz idi? 2 məhlulda duz neçə faiz idi? 2 məhlulumuz 2k, üstəgəl 3k, eləyir 5k. Biz duza deyəsən x dedik elə. 5-də 2K vur 100. Düzün əlmir? Aydın da 40%. Kim başa düşmədi, başa düşsün. Anlaşıldı mı? Can? Yaxşı, gedirəm o birinə. Gəlin 33-ü işləyin. 32-ni işləyin. Bax, qəşəng suallar. İstəyirsiniz yaxınlaşdırım sizin üçün. Bax, hələ bu topludur. Toplunu heç olmasa yaxşı mənim istəyən müəllim, rahat sərbəst istəyən müəllim. 30 qanı yığa biləcək. Məlumə neçə nömrəlini işləyirik? Məlumə 32. 31 də yazdım da ekranda qalıb. Thank you.
Kafes sallardı ya mesela. Sabah saat 11'e hazır olun hamınız. Bak sonra demeyin ki ben kaldım geri. Ben daha ayrıca gün ayrı sıfırdan hendese çekeceğim. Yani birimiz gelir, o birimiz gelmeyecek. Olmasın. Ne yazak da. İzah edeyim. Gel. Şu an hamı yazdı. Ben ben izah edeyim mi? Gel. Ha yok. Gel. Ona göre dedim. Yaxşı. Sonra gün ərzində yaxşı 33'dan başladım heç nə olmaz. Gün ərzində bankdan əvvəlcə məbləğin 60%. Təsəvvür edin ki, 100 manat pul qoymuşam. 60%-ni götürürəm 60 manat. Yerdə qalır 40 manatım. Qaldı. 40 manatım da 40%-ni götürəndə. 40 manatın 40%-i bilirsiniz də 16 manatdır. 16 manat da götürürəm. Apardım. 40 manatdan 16 manat aparanda yerdə nə qalır? 24 manat. Bankda ilkin məbləğin neçə faizi qaldı? 100 manatdan 24-ü qalıbsa, deməli 24 faizi qalıbsa. Aydındır? Müəllimlər? Bəli. Belə yol necədir? Baxaxır. Axı müəllimə, burada ilkin... 100 manat ödəyir, necə oldu? 40-dan 16 çıxdıq. Mən 100 manatını 60 manatına apardım mı? Birincidə. Elə? Bax bu cümləyə baxın. Hı-hı. 60 manatı deyir, yerdə 40 manatı qalmır mı? Sonra deyir ki, qalanın 40%-ni götürürlər. 40-dan 40-ın 40%-ni çıxırsınız da elə bir ki. Aydın. 16 manat qalmır, 24 manat. Əvvəlcə 100 manat var idi, baxdım axırda 24 manat qalmır. Aa, sağ ol, başa düşdüm, çox sağ ol. Narahat olmayın ben de. Yeter ki sual verin. Şu, öyle. Sonra gedirik neye? Bir de ben haftanın deyəsən, ya gələn həftə olmalı ya bu həftə deyəcəm günü sizə. O biri müəllimlərindən 9-un buraxılış sınaqlarını işləyəcəyik güvəndən. Sizə də işlətmək istəyərəm əslində. Atarım siz də işləyərsiniz. Güvən sarı kitab var ya oradan işləyəcək. Bəli, müəllimə atın. Aha, deyir ki, baxın, gün ərzində bankdan əvvəlcə məbləğin 40%-ni, 100 manatım vardı. 40%-ni aparırsa 40 manatı aparır. Yerdə qalır 60 manat. Sonra qalan məbləğin 40%-ni götürürlər. 60-dan 60-ın 40%-ni çıxıram. Düzdür mü onlar? 60-dan 24 çıxanı neçə il? 36 manat. 36 manatda yerdə pul qalır.
En son 36 manat kalır. Bankda 2 məbləğin neçə faizi kaldı? 2 məbləğ 100 idi. 36 faizi kalmışdı. Aydın mı? Başa çıxdınız mı? Müəllimlər? Bir de deyin de başa düşmədim. Bax müəllimə canım gözüm. 100 manat pulunuz var. Elə. Əvvəlcə 60 faizini aparırsa, deməli 60 manatını apardınız getdi. Yerdə nə qədər pulunuz qalır? 40 manatınız. Yəni 33-ü dedim. 32. 32 olsun 32. Bax müəllimə. 100 manat pulunuz var. 40 faizini aparırsınız, yerdə qalır 60 manatınız. Elə? Bəli. Bəli. 60 manatını təzədən 40 faizini aparırsınız. 60-dan çıxırsınız, 60-ın 40 faizini aparırsınız axı müəllimə. Yerdə qalır mı? 36 manat. Elə? Sizin əvvəl neçə manatınız var idi? 100 manatınız. Bu 36 100-ün neçə faizidir? Elə 36 faiz. 64. Ya 64. Başa düşdünüz? 36 faiz. Demir ki, nə qədər azalar? Deyir, neçə faizi qalar? Nə qədər azalar sözü demədi mənə. Bax, 31-ci sual 6-cı sinifdə keçilən bir şeydir. Deyir 300 gram 25 faiz. Elə 300 gram 25 faiz. Nə qədər su buxarlandırmaq? Canım gözüm su gedir. Gedən həmişə buxarlananda yazıcı saxlayın sudan gedir. 30 faiz. Müəllimlər tərs mütənasib asılılıq hiss elədiniz burada. Tərslik. 300 vur 25 bərabərdir. 300 minus 2 vur 30. Yes müəllimlər. Bəli, məlumə. Burada qaldı 10. 300 minus x bərabərdir 250-yə. Deməli, x-iniz 50-ymiş. Qutardı, getdi. Və salam. İstəsəniz, mənim öyrətdiyim qabı da eləyə bilərsiniz. Bax, qab kimi öyrətmişdim sizə. Məsələn, 300 qram 25 faiz. Yadınıza gəlirmi bu? Nə qədər su? Su 0 faizdir, unutmayın. Buxarlandırmaq deyəndə çıxırlar. Bərabərdir 300 minus 2 30 faiz. Yadınıza gəlirmi bu qayda? O günlərin. 300-ü vururdunuz 25-ə 7500. Çıxaq 0 onsuz da fərqi yoxdur. 9000. Çıx 32. Yəni bu qayda ilə də eləyə bilərsiniz. Burdan da alırsınız ki 1500 bərabərdir 30x-a. Burdan da x olur. 1530-a böləndə 50. Aydındır mı müəllimlər? Yes. Sabahları saat 10-da ibtidailərə dərsim var. Qəşəng dərs keçəcəm YouTube-dan. Elə bir belə raportunuzu belə götürün də müəllimlər. Bəlkə də onu yeniyim də yazaq. Hə, müəllimlər, raportunuzu belə götürün. Sabahları saat 10 tamamlan, hey gecəyə qədər mənləsiz. Yaxşı? Mənim hop işləyəcəyik. İşləyəcəyik. Hələ 20 dəqiqə. Hələ özümüzün dərsimizin qurtarmasına 10 dəqiqə var mənim. Hə. Hələ dərsimizin özümüzün işləyəcəyik. Mənim ibtidailər sabah saat neçədə başlayır? Axşam saat 10-da. Orada görürsünüz nə qəşəng şeylər öyrənirik. Sağ ol mənim. Yaxşı mənim. Keçirəm o birisi. Bakının sualı işləyək. 34 də maraqlı deyə. 34-ü gəlmiş deyil, mən ona baxıram. 34-ü işləyin. 34-ü işləyin hələlik. 34-ü. Sonra onsuz da şey, hobi. Mənim idman keçəcəyi. Sonra buraxılış sınavları, hamısı bir yerdə istəyirsə, 10 manat. Abidə böyük kampaniyamız var. İzman fizik qrupu hər gün izman gəlir, kəsədə gəlir, kəsədə gəlir, nə varsa o. Onlar o 8 manat. İndi hansı istəyirsən gəlir. Mən linki açıq qoymuşam. Mən açıq qoymuşam, hamı gəlir.
60. Bilmiyorum. Elim keçi izah da. Ben izah edeyim. Gel. Mehmet deyir ki, herifler ki, oradan qaz yandır. Şagirdlerin 5'te 1'i kızlardır. 5'te 1'i kızlardırsa, 1'i kız kızdı. 5'te 1, 5x kadar şagird varsa, bunun 4x'i oğlandır. Elə? Bu da oğlan. İpidayla kimişdir. Deyir, oğlanların 25%-i əlasıdır. Yəni, 4'te 1'i əlasıdır. Elə 25% 4'də 1'i də 1x oğlan əlasıdır. Deyir ki, əlası olmayan oğlanlar 3x oğlan əlası deyil. Razısınız da mənimlər? 3x kız pis oxuyan əlası deyil. Əlası olmayan oğlanlar bütün şagirdlərin neçə faizini təşkil edir? Bütün şagirdlərimiz 5x-dır. Bunun 3x oğlanı əlası deyil. Neçə faizi deyəndə yüzə vurursunuz. Aydındır mənimlər? 60%. Anlaşdı? Bəlimə. Bəlimə bu 3x oradan gəldi, çıxdı tərəf-tərəfə. Yox, mənimə bax. Bu sinifdə 5-də 1-i qızlardı elə. Yəni 1-i qız qızdısa 5x çıxdı. 5x-dən 1-i qızını çıxanda 4x-i oğlandı. Oğlanların 25%. 25% 4-də 1-i deməkdir də. 4-ün 4-də 1-i 1-i qız demək deyilmi mənimə? Əgər 1x oğlan yaxşı oxuyursa, 3x oğlan da yaxşı oxumur.
Bütün sinif 5'i kısdı. Bizə də deyir ki, oğlan əlaçı olmayan oğlanlar. Bizim də əlaçı olmayan oğlanlarımız 3 kısdı. 2. Başa düşdüm. 2 kıs bırak 1. Sonra neçəyə baxıram? Sonra neçə? 35'e baxıram. Demədim baxım. Demişəm də niyə? Mən də demişəm. Demişdiniz. Demişəm. Evə faizə aid məsələlər işləyəcəksiniz. Sinifdəki şagirdlərin 5'də 3'ü oğlandır. 3x oğlan var. Bu sinifdəki bax şagirdlərin 5'də 3'ü oğlandır. 5x şagird var. 2x de kız var. 5'də 3'ü oğlandırsa 2x kızdır. Qızların isə 40% əlaçıdır. 2x'ın 40%-ni tapaq. 2x'ı vuraq 40'a bölək 100'ə. Düzdür mənim? 40% deyil. Neysə. Bunları apardım. 0,8'i qızdırsa elə 40% qızdırsa 60% belə deyək də 40% əlaçıdırsa 60% əlaçı deyil. Əlaçı olmayan qızlar bütün şagirdlərin neçə faizidir? Bütün şagirdlərimiz 5x'dir. Əgər 2x qız var idisa, elə mi? 2x qızın 40% əlaçıdırsa 60% əlaçı deyil. 2-ni vurursunuz 60-a, bölürsünüz 100-ə. Aydın mı? Eləyir neçə? 1,2. Razısınız? 1,2. Onda biz belə eləyəcəyik. 5x-ı yazırıq məxrəcdə. 1,2x-ı sürətdə vururuq 100-ə. Anlaşıldı? Anlaşıldı? Mən. Bunlar getdi. O da eləyir 24%. Sardı getdi. Ev su. Ev sağçı qarışsın da. Mən bitti. Evə qoy yazım indidən. Nə verirəm? Faizə aid məsələlər axırıncı bölməmizdir. Topulda yoxsa yox? Axırıncı. Bəli mənim. Bir de o sınavlar var diye sınavlar. Biz de tapu bakalım. Biz de deyelim. Ha, çok güzel. Biz de deyelim. Biz de deyelim. Oktyabr. Bizə saniyə dincəlin, mən sizə yaxşı dincəlməyin, qoyun mən sizə sual verim, ev tapşırığını deyəcəm. 10 nəfər var müəllimlər. 10 nəfərin 3-ü yanaşı olmaq şərti ilə neçə üsulla dairəvi masa ətrafında əyləşə bilərlər? Tapın görün. O nəfərin 3-ü yanaşı oturmaq olar. Bəli, mən neçə nömrəlidir bu? Özümdən verdim mən, hobbiyə başladığı şey. Hobbi. Bu bizim hobbimizdir. Keçin mizaha. Bəli, məlumə. O faktoriala tapılmır. Kombinzon. Kombinzondan 3-ə deyil. Yox, 10 faktorial çıxırsın, 3 faktorial. Dəyərmə masa olanda 1 çıxılır da. 1 çıxılır, dəyərmə masa. Keçirəm. Demək, 10 nəfər idi. Onun neçəsi yanaşı gəlsin dedim 3-ü. 3 nəfəri yığırsınız bankaya. 3 nəfər buradadır. Yerdə qalır 7 nəfər. Toplamda 8 görünür. Amma dəyərmi masa olduğuna görə 8-dən 1 çıxırsınız deyəcəksiniz 7 faktorial. Vur. Axı bankanın içindəkilər də hərəkət edir 3 faktorial. Yadınıza düşdü bunlar? Bəli. Mərmət dəyərmi deməmişdiniz axı.
Açıq baba. Qapının kodunu yadından çıxarıb. Son iki rəqəmi. Deyirəm, neçə üsulla o qapının kodunu düzgün tapa bilər. İki rəqəm, son iki rəqəm. Valla başa düşmüyorum. Son iki rəqəm unudu qapının kodunun. Ben deyirəm ki, neçə üsulla açıq baba bu kodu tapa bilər. Məlum səsiz gəlmir. Akif baba, məlum eşidirsiniz. Uş söndürüldü. Qapının son iki kodunu unudub. Qapının son iki kodunu unudub da. Blokun iki, son iki kodunu. Neçə üsulla o kodun düz tapa bilər. İki faktoriyal var, üç faktoriyal. Ədəd neçə rəqəmlidir? Onu bilmirəm. Nə daxil var ki, son iki kodunu itiribdir. İki dənə. Diqqətli olun. Qapın kodudur. Üç faktoriyal, iki faktoriyal. Dokçu bir, iki, iki bir. Dördü sonu. İki faktoriyal, üç faktoriyal. 12 faktoriyal diye. Ben Zahil'im. Bak Mermer. Bizim birden ona kadar 10 tane bazis rəqəmimiz var. Qapının kodu sıfırdan başlaya da bilər. Mən sizə təkrarlansın, təkrarlanmasın sözü demədim. Birinci kodda Akif babanın ağına 10 rəqəmin onu da gələ bilər. İkinci kodda 10 rəqəmin onu da gələ bilər. 10 vur 10 eləyər 100. Aydındır? Başa düşdünüz? Mənim, bundan qabaq ki, məndə internet getmişdi. O 10 nəfər yanaşdı, dəymi masa. O necə oldu? Mənim 10 nəfərin 3-ü yanaşı dayanmalı idi. 3 nəfəri bankaya yığıram. Yerdə qalır 7 nəfər, düzdür? Toplamda neçə nəfər var? 1, 2, 3, 4, 5, 6, 7. Bankanın özünü də saysaq 8. Dəyirmi masanın qaydası N-1 faktorial olduğuna görə 8-dən 1 çıxırsınız, 7 faktorial. Bankanın içindəki adamlarda yer dəyişdiyinə görə buraq 3 faktorial. Aydın oldu mu Aymənlər? Yaxın. Çox sağ olun. Buyurun. Bəli, bəli. Sonra bir dənə də sual verəcəm. Bax, deyirəm ki, ananaslar da hərflərin yerini dəyişməklə neçə dənə mənalı və mənasız söz yazmaq olar? Diqqətli olun. Thank you.
11'den atardım. 110. 104. Yazın görün. Mənimətə yazdıysa. Deyim. Bana mənimə. Təkrarlanan sözdə hərflər var. Ümumiyyətlə neçə hərf var? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11. 11 faktorial bölünsün. Təkrarlanan hərflər varsa 1, 2, 3, 4, 5. 5 dənə A hərfi var. 5 faktoriala vurulsun. 2 dənə M hərfi var. 1, vur 2. 9-cu sinifdə keçirir bu. 2 faktorial. Gördünüz? Bunun cavabı buydu. Bak, bu o vaxtın bir qədər düşürdü. Sertifikatlara da gələ bilər. Məsələn, banan sözündəki, belə düşmüşdü o vaxtı. Banan sözündəki hərflərin yerini dəyişməklə mənalı, mənasız neçə söz yazmaq olar. 5 faktorial bölünsün. 2 dənə A hərfi var, 2 faktorial. 3 faktorial, 2 faktorial. 3 niyə ki? Rulsun, 2 dənə N hərfi, 2 dənə. Burası, ha, 2 yanı 2 A hərfi. Ha, istəm. Başa düşdünüz indi təkrarlanan permutasiya nə deməkdir? Təkrarlıdır da bu. Hüsu. Çox mənimlər. Gedin dincərin. Mən də geyim su motifləri yazın. Sabahları saat 10-da hazır olun. İbtidailərlə de. İbtidailər gedəndən sonra özümüz həndəsə işləyəcəyik. Həndəsəni haradan işləyəcəyik? Düşünürəm sıfırdan dərk etmək üçün nədən başlayaq Allaha xoş geçsin. Topludan başlasaq necə mənimlər? Yoxsa... Məncə elə kökünü topludan qoyaq. Məsələn, bir dərsi eləyək, tam ki, bir dərsi işləyək, müştəfiyə, laps, ürəyiniz istəyir, hələ mən onsuz da boşam cüt günlərin axşam saatlar, ürəyiniz istəyir 2-4-6 axşamlar eləyək saat 11-də. Nə qədər ki, mən boşam, yerlərim dolmuyub, işləyək. Nə tər fikirdir? Mənim, məncə deyirsiniz, elə eləyək, biz razıyıq. Məsələn, bir mövzunu 3 dəfəyə qutaraq, 2-4-6, amma əziyyət çəkəcəksiniz. Bax, mənim dərsimə qoşulan mərmər bir şey bilsinlər ki, əziyyət çəkəcəksiniz, amma nəticəniz də olacaq. Yəni, bəzi mərmələ çox deyiləşək, əşi yox, yarısı mərmə gecə gündüz bizə çox işlədəcək, amma çox işlədən də nəticəsini gördü. Görürsünüz, indi o gecə gündüz yatmayan müəllimlər bu dəqiqə rahatca yatırlar. Amma siz rahat yata bilirsinizmi? Yox, çünki zamanında əziyyət çəkmədiniz. Elə? Bəli. Aysa, indi onlar yatır görürsünüz, amma biz yata bilmirik. Çünki biz kəsilmişik axı. Ona görə deyirəm, bir eləyib yox, əziyyət çəkək, inşallah yaxşı olacaq. Həqiqətən elədir. Adam nə toya gedə bilir, nə şana. Elə fikir zikri qalır ki, Allah mən imtihandan kəsir. Mən bilirəm də, ibtidailərdə belə bir şey gördüm mən. Bəli, bəli. Həqiqətən belə nə qədər şey deyir ki, fikrimiz qalır ki, Allah bunun axırı nə olacaq. Və ona görə yaxşı hazırlaşaq, özümüzə güvənimiz var. Oldu. Bir də ayın 5-i 10 arası ümumi sınaq.